Azərbaycanda prezident seçkiləri qabağı ölkədə liberal dəyişikliklərin olacağını, demokratiya ilə, fundamental azadlıqlarla bağlı liberal dəyişikliklərin olacağına bağlı cəmiyyətdə bir gözlənti var idi. Bu gözlənti niyə həyata keçmədi? Seçkilər öncəsi, seçkilərin ümumiyyətlə qəfil təyin edilməsi, növbədən kənar formada cərəyan etməsi istər-istəməz cəmiyyətdə müəyyən suallar yaratdı və sual olundu ki, nədən seçkilər vaxtında deyil, indi baş verir. Amma bunun ardınca da bəzi açıqlamalar səsləndi ki, güya siyasi məhbusların azad olunması, amnistiya aktının imzalanmasından bağlı müəyyən gözləntilər var. Mənə elə gəlir ki, həm seçkilərin qəfildən təyin edilməsi, həm də sonradan gözləntilərin doğrulmamasına belə bir belə analiz etmək olar ki, hakimiyyət daxilində sanki bir narahatlıq var. Və ancaq biz o narahatlığın nədən ibarət olduğunu bilmirik. Çünki qəfil seçkilərin təyin edilməsi, ardınca seçki sonrası o dediyimiz gözləntilərin əksinə olaraq heç bir ciddi yumşalmanın baş verməməsi, əksinə siyasi motivli həbslərin artması istər-istəməz düşünməyə əsas verir ki, sanki bir narahatlıq var və bir tərəddüd var eyni zamanda. Yəni, yekdil bir mövqe yoxdur ki, ölkənin gələcəyi bundan sonra nə olacaq? Yəni, hesab edək ki, seçki, növbədən kənar seçki rəsmi bir mərasim idi. Yəni, sadəcə prezidentlik müddətinin uzadılması ilə bağlı baş verdi. Yəni, ciddi bir siyasi hadisə kimi bunu ümumili bir hadisə kimi qəbul etməyək. Amma bir vədlər vardı, bir gözləntilər vardı ki, nələrsə olacaq. Baş vermədi. Mənə elə gəlir ki, daxildə, hakimiyyət daxilində bir tərəddüd var. Qərara gələ bilmirlər. Xüsusilə də bu tərəddüdlü gücləndirən faktorlar var. Bunlardan birincisi seçkilərə münasibətin beynəlxalq aləmdə çox mənfi olmasıdır. İkincisi Ermənistanda bu yaşanan məxməli inqilabdır, yeni hakimiyyət dəyişikliyidir və bunun bölgədə Qafqaz regionuna edə biləcəyi təsirlərdir. Bütün bunların hamısını göz ardı etmirlər və düşünürlər. Ancaq eyni zamanda da bir siyasi iradə çatışmazlığı var. Vahid siyasi mövqe yoxdur ki, yumşalma baş versin və verməsin. Mən bunun adını qoyardım durğunluq. Ölkədə bir siyasi durğunluq var, bir siyasi böhran var. Amma bu durğunluqdan çıxışla bağlı hakimiyyətin heç bir iradəsi yoxdur. Siyasi qüvvələrlə münasibətlərdə liberallaşmanın olmaması yenə də başa düşüləndir. Bəs vətəndaş cəmiyyətindən, vətəndaş-dövlət münasibətlərində olan liberallaşma ilə bağlı islahatlar niyə həyata keçirilməlidir? Vətəndaş cəmiyyəti də hal-hazırda elə bir durumdadır ki, sanki hakimiyyətin bir bu sektordan da, yəni vətəndaş cəmiyyəti qruplarının təşkilatlanması, onların ölkədə söz sahibi olmasıyla bağlı da bir əndişəsi var. Bu narahatlıq, yəni bu əndişə bu itməyib. Bu 2013-cü ildə yaranmış bir prosesdir. Biz 2013, 2014, 2015 hadisələri göstərdi ki, vətəndaş cəmiyyətinə qarşı aparılan baskıların arxasında hakimiyyətin narahatlığı durur. Hakimiyyət maksimum şəkildə çalışır ki, tənqidçi səslərin hamısını boğsun. Çünki daxili bir güvənsizlik var. Yəni, hakimiyyət açılıma, siyasi açılıma, siyasi müzakirəyə açıq olmadığını göstərir. Mən düşünürəm ki, hal-hazırda Azərbaycan hakimiyyəti özünün mənəvi siyasi baxımından ən narahat, ən gücsüz dönəmini yaşayır. Çünki heç bir belə deyək, açıq mövqeyə, heç bir müzakirəyə açıq deyillər. Yəni, məsələn, seçkilər oldu, çox belə qapalı şəkildə, fərqli namizədlər iştirak etmədən, heç bir fərqli qrupları seçkiyə bıraxılmadı, iştirak olunmadı, tələm-tələsik bir proses cərəyan elədi. Ardınca, məsələn, əf fərmanı verildi, çox az sayda adam həb bu siyahıya düşdü. Yəni, maksimumda bu repressiyanı davam etdirirlər. Ən ümdə, məsələn, parlaq misal, 28 may 1918-ci il Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ilə bağlı böyük bir, ümumilli bir hadisənin yüzüllük yəni baş verir. Bunun çox belə qeyri-rəsmi şəkildə həyata keçirilməsinə, təntənədən uzaq bir mərasimlərin aparılmasına rəvaz verilməsi. Məsələn, insanlar küçəyə çıxdılar ki, bu bayramı
bayram kimi keçirsinlər, bir gəzintiyə çevirsinlər. Yəni ən azından Novruz bayramı kimi onu yaşasınlar. Amma bu, hakimiyyət buna çox belə qısqanc yanaşdı. Bu onu göstərir ki, daxildə, hakimiyyət daxilində çox ciddi bir narahatlıq var. İnsanların coşquya, sevincə bürünməsinə, insanların siyasi hadisələrə, olaylara köklənməsinə çox qıcıq olurlar, çox narahat olurlar. Yeri gəlmişkən, son dövrlər, yəni seçkidən sonra müxalif fikirli adamların, müxalif yönümlü adamların həbsləri baş veribdir. Xüsusilə də Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları, Real Hərəkatının fəalları. Bu həbslərin belə çoxalmasının səbəbi nədir? Yenə ona qayıdıram ki, təlaş. Daxildə bir təlaş var, bir narahatlıq var. Xüsusilə də bu Ermənistandakı olaylardan sonra daha da gücləndi. Və düşünürlər ki, Azərbaycanda cəmiyyətdəki, ölkədəki bu narazılığı təmsil edə biləcək, gündəmə gətirə biləcək qruplar hansılardır? Daha çox Xalq Cəbhəsi Partiyası, Respublikaçı Alternativ Partiyası, Müsavat, bu kimi qrupları görürlər və hücumu da bu partiyalara, bu qruplara aparırlar ki, nə vaidə bu qruplar insanların təşkilatlanmasına, insanların narazılıqlarının cəmiyyətə çıxarılmasına yardımcı olarlar. Yəni, partiya nədir? Partiya cəmiyyətdəki müxtəlif sosial qrupların təmsilçisidir. Ətrafında hansısa sosial qruplar var, 5 nəfər, 10 nəfər, 100 nəfər, 10 min nəfər onların ifadəçisidir. Yəni, bu qrupların bu prosesə tövbə verməsinə, bu prosesə çıxmasına qarşı çox ciddi bir belə deyək, təpkilər oldu və maksimum şəkildə çalışdılar ki, siyasi partiyaların cəmiyyətdə çıxdaş olunmasına və bu belə deyək, proseslərdə maksimum şəkildə divara çıxılmasına rəvaz versin və Xalq Cəbhəsi Partiyası üzvlərinə qarşı qondarma ittihamlar 28 may olaylarından sonra, 28 may gəzintisindən sonra Respublikaçı Alternativ Realın üzvlərinin həbsi, onların saxlanması bax bu aparılan sistemli kampaniyanın bir tərkib hissəsidir. Həbslərlə bağlı söhbət etdikcə Azərbaycanın rəsmiləri, dövlət rəsmiləri, hökumət rəsmiləri seçkilərdən qabaq ölkədə amnistiya olacağını, siyasi məhbus demirdilər, siyasiləşmiş, siyasiləşdirilmiş məhbuslar adlandırılan şəxslərin həbsdən azad ediləcəyini, amnistiya vasitəsilə azad ediləcəyini bəyan etmişdilər. Amma bu baş vermədi. Bunun səbəbi nədir? Mən yenə də düşünürəm ki, seçki öncəsi və seçki sonrakı proseslərə bir nəzər salsaq görərək ki, seçkidən öncə tamamilə başqa əhval-ruhiyyə deyirlər, seçkidən sonra tamamilə fərqli bir əhval-ruhiyyə. Seçkidən öncə, məsələn, tələsik bir seçki elan olunmuşdu, qəfil idi və maksimum çalışırlar ki, bunu tez bu seçkini keçirsinlər. Müxalif siyasi partiyaların namizədləri olmadan, ciddi şəkildə beynəlxalq müşahidəçiliyi olmadan, medianın iştirakı olmadan, yəni seçkilərlə bağlı debatların da sanki belə deyək, imitasiya xarakteri daşırdı və orada faktik olaraq heç bir müxalif fikir səslənmirdi. Məsələn, biz bu çıxışların bir monitorinqini apardıq, gördük ki, namizədlərin deməli 6-sı İlham Əliyevin təbliğatıyla məşğul olurdu. Faktik olaraq bu insanlar özlərini İlham Əliyevə alternativ görəndə də görmürlər. Nəinki alternativ, İlham Əliyevin təbliğatçısı kimi çıxış edirlər. Yəni belə bir seçki kampaniyasından sonra düşünürdük ki, artıq seçki məsələsi həll olunub, bunlar yəqin ki, bir açılıma gedər, yumuşalma olar, o vədləri ki, oldu, əfvərmanı, amnistiya haqdı, bunu icra eləyərlər. Amma yenə də qeyd edirəm ki, Ermənistanda baş verən məxməri inqilab və ardınca da beynəlxalq təşkilatlar qarşısında yaranmış bir pat vəziyyəti. Yəni, faktiki olaraq Azərbaycan hakimiyyəti indi hiss edir ki, regionda artıq onun adı Ermənistanla da deyil, Gürcüstanla da deyil, Belarusla bir yerdə çəkilir. İndi beynəlxalq təşkilatlarda Azərbaycana münasibət Belarusla, Belarusa, Lukaşenkoya münasibət necədirsə, yəni avtoritar rejim, qapalı bir rejim, cəmiyyətə açılımı olmayan, hər şeyi baskı altında saxlayan və Avropada olmaqda iddialı olan bir ölkə kimi eyni şəkildə Azərbaycana var. Artıq beynəlxalq diqqət də azalmaqdadır. Yəni, mənə elə gəlir ki, Azərbaycan hakimiyyəti başa düşür ki, dünya üçün, beynəlxalq aləm üçün onun əhəmiyyəti sadəcə neft-qaz ölkəsi olmağımızda və bir də geopolitik yerləşməyimizdədir. Bunu hiss edirlər və bu da istər-istəməz bir psixoloji narahatlıq, diskomfort yaradır. Bu da təbii ki, gərginləşdirir. Bəzən elementar, çox cüzi bir hadisəyə, çox, belə deyək,
agressiv reaksiya verirlər. Məsələn, 28 maydakı gəzintiyə verilən reaksiya. Yəni, nəyə ehtiyac vardır? Elə bilin ki, Novruz bayramında çıxmış, bayram etmiş insanları siz saxlayırsınız. Yəni, biabırçı bir durum idi. Ölkədəki ictimai fikir təbii ki, monitoring mərkəzləri o qədər də yəni belə fəaliyyət göstərə bilmirlər. Təbii ki, insanların söhbətlərdə məlum olur ki, adi insanlar Avropa inteqrasiyanın tərəfdarıdır. Bəli. Hökumətin Avro inteqrasiya sahəsində apardığı işlər, Rusiya faktoru və ictimai fikir, bunlar nə dərəcədə bir-birinə əks və bir-birini tamamlayır? Birincisi, mən Rusiya məsələsindən yanaşım ki, hakimiyyət müxtəlif siyasi kulvarlarda Rusiya ilə beynəlxalq aləmi, beynəlxalq təşkilatları bəzən də yerli ictimaiyyət nümayəndələrini şantaj edir. Yəni, güya ki, Rusiya Azərbaycanda korrupsiya əleyhinə mübarizənin əleyhinədir. Çünki Rusiya Azərbaycanda məhkəmələrdə korrupsiyanın qarşı mübarizənin əleyhinədir. Çünki siyasi motivləri həbslərin arxasında Rusiya durur. Çünki Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını icra edilməməsinə görə Rusiya cavabdehdir. Yəni bu gününüzdür. Bilirsinizmi? Rusiyanın bəli, regionda maraqları var. Tutalım ki, Azərbaycanın NATO-ya inteqrasiya etməməsi, Azərbaycanın Avropa Birliyindən çox belə deyək, tam hüquqlu üzvlüyü ilə bağlı məsələlər, yəni eyni zamanda bölgədə tutalım ki, hərbi orientasiya ilə bağlı məsələlər və yaxud da konfliktin düzəlməsi Azərbaycanın günün bir gün, tutalım ki, Dağlıq Qarabağda hərbi əməliyyatlarə başlaması. Bəli, bu Rusiyanın maraqlarına bir mənalı şəkildə toxunan məsələlərdir. Amma bir də var daxili islahatlar, siyasi islahatlar ki, bunu Avropa Şurası bizdən tələb edir, bunu Avropa Birliyi bizdən tələb edir, bunu ATƏT bizdən tələb edir. Yəni, siz əgər jurnalistləri həbs edirsinizsə, siyasətləri həbs edirsinizsə, burada Rusiya faktoru yoxdur. Ona görə mən düşünürəm ki, Azərbaycanda islahatlar məsələsi heç Avropa Birliyini göz önündə oymadan. Sadəcə düşünmək lazım ki, biz əgər Avropa Şurası ailəsinin üzvü olmaq istəyirsə, imzaladığımız o öhdəlikləri yerinə yetirməliyik. Avropa Şurasının kriteriyalarına uyğun siyasi sistem qurmalı, hüquqi sistem qurmalı. Mən düşünürəm ki, bu məsələdə Azərbaycan ictimai rəyi Avropadan yanadır, Avropa dəyərlərindən yanadır, istər sosial-iqtisadi rifah baxımından, istər siyasi hüquqi-iqtisadi inkişaf baxımından. Yəni, bizim Avropa dəyərlərini öz ölkəmizə gətirməmizə cəmiyyətdə heç bir təpki yoxdur. Bu, sadəcə uydurma aparılan bir kampaniyadır və mən düşünürəm ki, Avropada ümumiyyətlə Azərbaycanın haqq səsini biz çox işlədirik də bu haqq səsini ki, Dağlıq Qarabağ konflikti, bizim qaçqınlar. Bunu qaldırmaq üçün birinci növbədə biz öz ölkə vətəndaşlarımıza layiqli, sayğın bir münasibət sərgiləməliyik. Əgər biz ölkə vətəndaşlarımızı həbs ediriksə, onları ölkədən mühacirətə getməyinə sövq ediriksə, biz sabah gedib Dağlıq Qarabağ məsələsində öz haqq səsimizi uzatmaqda çətinlik çəkəcəyik. Yeri gəlmişkən həbslərə toxunduğunuz Avropa Məhkəməsinin qərarları da sonradək yerinə yetirilmir, belə monitorinqlər bunu deyir. Xüsusilə də İlqar Məmmədovla bağlı, Nazirlər Komitəsinin qərarları var, Avropa Məhkəməsinin qərarı var, Əli İnsanovla bağlı belə qərarı var və digərlərlə bağlıdır qərarlar. Məsələn, Sərdar Cəlalov Azərbaycana qarşı var, o da Sərdar Cəlalov qeyd edir ki, yəni axıra qədər yerinə yetirilməyibdir və digərlərlə bağlıdır belə qərarlar var. Bunların yerinə yetirilməməsinin səbəbi nədir? Bunların yerinə yetirilməməsinin səbəbi birinci növbədə siyasi iradənin olmasıdır. Yəni, hakimiyyətin siyasi iradəsi yoxdur ki, Əli İnsanovu azadlıqda təsəvvür eləsin. İlqar Məmmədov azadlıqda təsəvvür eləsin. Yəni, bu adamlar fərqindədirlər ki, İlqar Məmmədov, Əli İnsanov həqiqətən nahaq yerə həbs ediliblər. Ümumiyyətlə, Əli İnsanovla bağlı onun birinci həbsindən olan deməli məhkəmə qərarının bir hissəsi icra olunmayıb, bir hissəsi icra olunubdur. İlqar Məmmədovda isə dərhal azadlığa buraxılma ilə bağlı qərar var və bu icra olunmur. Mənə elə gəlir ki, siyasi iradə yoxdur. Eyni zamanda da bu da hakimiyyətin belə deyək, daxili olaraq yəni narahatlığından xəbər verir. Yəni bu şəxslərin azad olması məsələsi qoyaq bir kənara. Burada söhbət Avropa İnsan Hüquqları Məhkəməsinə yanaşmadan gedir. Yəni, hakimiyyət bilirsiniz, davamlı ardıcı siyasət aparmırlar. Məsələn, yadınızdadırsa İlham Əliyev 2014-cü ilin yanvarında Avropa Birliyinə səfəri zamanı bildirmişdi ki, İlqar Məmmədov barədə yəni, siyasi məhbus məsələsindən bağlı gəlir düşünürsünüzsə, bu
ilə bağlı Avropa İnsan Hüquqları Məhkəmələrinə müraciət eləsinlər. Əgər Azərbaycan məhkəmələrinə inanmırlarsa. Onun ardınca İlqar Məmmədovla bağlı Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı çıxdı. Yəni ölkənin birinci şəxsi səviyyəsində bildirilir ki, biz Avropa İnsan Hüquqları Məhkəməsinə inanırıq, etimad göstəririk. Amma ardınca Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı artıq 4-cü ildir, yəni icra olunmur. Yəni bu onun göstərir ki, ölkədə bir dövlət çilik ənənəsi də yoxdur ki, ölkənin dövlətin birinci şəxsinin belə dilindən çıxmış ifadənin, fikrin icrası ilə bağlı bir davamlı siyasət aparılsın. Yəni, əgər ölkə başçısı bildiribsə ki, Avropa İnsan Hüquqları Məhkəməsinə etimad göstəririk, deməli, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını icra etmək lazımdır. Amma bax, bu cür məsələlərlə mən deyim ki, Azərbaycan hakimiyyəti özünlə bağlı Avropada da çox mənfi fikir yaradıb. Bəzi kurlarlarda bizimkilər barədə deyirlər ki, onlar fikirləri tez-tez dəyişir, bəzi hallarda vədlərin üstündə durmurlar, öz öhdəliklərinin icrasından bağlı belə deyək, qərarsızdırlar. Yəni, yaxşı olmayan bir partnyor kimi səciyyələndirir. Mənə gəlir ki, bu gün bir müddət bundan keçirmək olar, 5 ay bundan keçirmək olar, amma uzaq müddətdə belə bir hökumətə, belə bir hakimiyyətə heç kim güvən göstərməyəcəkdir. Yəni, bu siyasi öhdəliklərlə bağlıdır, amma belə deyək ki, neft-qaz sahəsində bütün sazişlər üzrə öhdəliklər vaxtından əvvəl yerinə yetirilir. Bilirsiniz, orası doğrudur ki, neft və qaz layihələrlə bağlı Avropada bir çox qruplar, siyasi qruplar, çevrələr insan hüquq və azadlıqlarının gözməzdən gəlirlər. Amma hər şey bir yana. Tutalım ki, siz neft və qaz məsələlərlə bağlı ABŞ-ın müəyyən administrasiyasından, müəyyən çevrələrlə dil tapa bilərsiniz. Britaniyada dil tapa bilərsiniz. Amma Azərbaycana Avropada yanaşma təkcə enerji layihələrlə bağlı deyil. Azərbaycan Avropa qərblə enerji təhlükəsizlik sahəsində əməkdaşlıq edir, milli təhlükəsizlik məsələlərində əməkdaşlıq edir, insan hüquqları sahəsində əməkdaşlıq edir. Bir də Azərbaycanın Avropa və qərbdən gözləntisi Dağlı Qarabağ məsələsində ədalətin mövqeyinin tutulmasıdır. Siz tutalım ki, bir sahədə Avropanın ehtiyaclarını təmin edirsiniz, amma digər sahələrdə göz ardı edirsiniz. Bu artıq normal partnyorluq, normal əməkdaşlıq olmur. Bu gün siz tutalım ki, Avropa üçün lazımsınız. 5 gün sonra lazım olacaqsınız, amma günün birində Qərb öz yanaşmasını dəyişəcək. Onda sanksiyalar da işə düşə bilər, onda Azərbaycanda korrupsiya məsələləri qabardıla bilər. Yəni, mən bu prosesin çox da belə uzun davam edəcəyini və dəyişiklər olmasa pozitiv olacağını gözləmirəm. Yəni, açığı münasibətlər çox mənfi məcrada gedir və hansısa addımlar atılmalıdır. Vəziyyətdən çıxış nə də görürsə, Azərbaycan nə etməlidir? Azərbaycanda iki cür yanaşma. Biri var, cəmiyyətin özünün bu prosesə təpkisi. Əfsuslar olsun ki, cəmiyyətimiz hələ bu baş verən olaylar, xüsusilə də insan hüquqları sahəsində, demokratik azadlıqların boğulması ilə bağlı təpki vermək iqtidarında deyil. Bu cəmiyyət olaraq bizim gözləntimiz özünü doğrultmur. Amma dəyişəcək. Yəni, mən düşünmürəm ki, daim belə olacaq. Çünki biz qlobal dünyada yaşayırıq, rəqəmsal yaddaşın mövzud olduğu bir zamanda yaşayırıq. Hər kəsin bir rəqəmsal yaddaşı deyən bir şey var, bilir nələr baş verir və bir gün buna yanaşma dəyişəcək. Hakimiyyətin özünün maraqları baxımdan gəldikdə isə addımlar atmalıdırlar. Çünki, yenə bunu dəfələrlə vurğulamışıq, mövcud demokratik alternativlərin əvəzini başqa qeyri-demokratik alternativlər ala bilər. Yəni, biz bugün bir tutam ki, hansısa siyasi qrup mitingə çıxır, polislə qarşı durmadan çəkinir. Fikirləşir ki, polis də əmr alıbdır, yəni bununla toquşmaya getmək, ona nəyəsə etmək doğru deyil. Amma sabah bir başqa qüvvə alır ki, onlar tamamilə başqa cür yanaşarlar və nə polisi göz ardına edərlər, nə başqa insan qruplarını və ölkədə istəmədiyimiz, arzu etmədiyimiz tamamilə fərqli siyasi konflikt yaşana bilər. Bax, bütün bunların baş verməməsi üçün hakimiyyət mütləq və mütləq çalışmalıdır ki, demokratik açılıma getsin. Dinc yolu mübarizəni seçmiş, siyasi qüvvələrin maksimum cəmiyyətdə ayaq tutmasına dəstək vermiş olsun. Təəssüflər olsun ki, hələlik bütün bunları düşünəcək qədər mən elə deyək ki, uzaq görən deyirlər. Çox sağ olun gəldiyinizə görə, təşəkkür edirəm. Siz sağ olun, təşəkkür edirəm.